İtalya Respublikasında dövlət səfərində olan Azərbaycan Prezidenti İlham Əliyevin fevralın 21-də Romada rəsmi yola salma mərasimi olub. Romanın Quirinaliya sarayında dövlətimizin başçısının şərəfinə fəxri qaravul dəstəsi düzülmüşdü. İtaliya Prezidenti Sergio Mattarella və qızı Laura Mattarella Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyevanı qarşıladılar. Prezident İlham Əliyevə dövlət səfərindən çəkilmiş fotolardan ibarət albom təqdim olundu. Azərbaycanın və İtaliyanın dövlət himnləri səsləndi. Fəxri Qaravul dəstəsinin rəisi dövlətimizin başçısına raport verdi. Azərbaycan və İtaliya prezidentləri Fəxri Qaravul dəstəsinin qarşısından keçdilər.